Salam canlar, salam. Hər vaxtınız xeyir olsun. Gününüz xeyirli uğurlu açılsın qızlar. Bu günləri iftara kotlet hazırlamaq istəyirəm. Yanında kartoşka püresi ilə, püre deyirəm, kartoşka qızartması ilə. Bizdə ümumiyyətcə belə yeməklər çox xoşdurlar. Qızartma yeməkləri çox elə də yoldaşım sevmir, amma bunu xoşdur. Kotlet qızartmasını dəhşət dərəcədə xoşdur. Mən də dedim pişirim. Əvvəlcədəki soruşdum, yiyəcəksən, xoş istəyirsən, pişirim. Dedi, hə. Səhərdən düzdür fikrimdə var idi, küftə bişirim. Amma sonra fikrimdən daşındım. Dedim, qoy kotlet qızartması el. Hər ahvalınızı soruşmadım. Necəsiz? İnşallah ki, yaxşı olasız. Mənim gözəl göyçək izləyicilərim. İnşallah hər zaman yaxşı olasız. Mən də şükür Allah, yaxşıyam. Sər-sər hava yaman küləkli idi. Gecə ümumiyyətcə dəhşət küləkli idi. Aləm uçurdu. Amma indi gün ortadı. Külək dayanıb, qəşəng yaz havasıdır. Nəhayət ki, yaz gəldi. Kartoşkaları həmişə mən öncədən doğramamışdan öncə həmişə yaxşıca təmizləyirəm, yuğuram ki, təmizləyəndən sonra palçıq olmasınlar. Ona görə də mütləq yuğuram. Təmizdir deyə qoymuşam onun üstünə. İndi mən yavaş-yavaş. Qızlar, güllərimi suladım. Bu da ki, mənim çürfanımda, görün. Əvvəl istədi, açsın, o da soldu. Açılmadı. Heyf. Çox heyf. Amma bu qızıl güllərdə ki, bu hələ açmayıb.
Hanım. Adı Gönçəsi. Açmayım. Paltolarımı da sərdim. Yeməyimi də bişirmişəm. Yerə göstərim sizə. Qızlar, yeməyimi bişirdim. Kartof qızartdım. Amma kartof nəsə qızartması çox az oldu. Bu mənim kotletlərim. Boşaldım bunun içərisinə. Bu da podlivadır. İndi bunun içərisinə soğan, bir də keşniş əlavə eləyəcəm. Duzunu, istiyotunu, bütün pul biberlerini hamısını əlavə eləmişəm. Bax, belə bir şeydir. Kızlar, mənim səsimə fikir verməyin. Mənim o xəstəlikdən sonra məndə arada öskürəyib tutur. Öskürəyib tutanda axşama kimi çəkir. Boğulma kimi oluram. Biraz danışanda biraz hava nəfəsim çatmır. Ona görə biraz boğulma kimi verir. Ona fikir verməyin. Çünki keçən dəfə bir xanım yazmışdı. Elə udğunursan, udğunursan. Mənim öz danışığımda elə danışıram. Həm də həmin gündəki mənim de baba öskürək tutmuşdu, boğulurdum. Bax, indi özündə də görsünüz elə bir ki, biraz boğulma kimi olur. İndi qablarım da var burada. Qablarımı da yuyum. Görüm, şirniyyat eləmək istəyirəm, amma həm də əlim də gəlmir. Nəsə şirniyyat eləməyə bilmirəm. Qızlar, pürəni hazırladım. Axşam üçün istəyirəm balaca bir yüngül piraşki eləyim. Piraşki üçün nə lazımdır? 2 ədəd yumurta, 1 stəkan qatıq, soda və apardığı qədər un. Çox asan bir reseptdir. Bu resepti çox xoşlayıram. Həm də həddindən artıq çox dadlı xəmir alınır. İki ədəd yumurtanı çırpırıq, əvvəlcəm. Bir çimdik duz. Bir çimdik deyəndə ki, biraz duz əlavə eləyək. Hoş geldin.
Kaşık kaşık böyle yaşıyor. Ne? Böyle yaşıyor abi. Ne için? Katlet zaten. Ha. Bu geçin. Geçin çekilir dedi bak. Gör. Bak gör. Gördüm. Hayda o kadar geçin çekme. Elimi nasıl? Başıma başıma bir daha var. Soğuk. Sen aynı bakar değil nasıl? Kızlar, akşam akşam piroşki deyilədik, iftara çok az var. Saat neçədir? 10. İftar saat neçədir? Dün əməl 29 deyik. 29 deyik, bu yəqin 30 dolardır. Bir dəqiqə, bir dəqiqə arxaya gedir. Cəmdən buradan duru yağı da götürür. Əlimin altına. Onu götürmə. Oradan gətirəyim. Oradan. Oradan yoxdur. Yekə aş qazanlardı. Bunu aşağıdan qaldırdım. Hə? Yekə aş dökmüşdüm. Bunun kimi belə ağ mı? Hə, yekə. O da yemək yemirsən. Yemək yemirsən. Bəs qardan yemək yeyəcəyik. Onlarda. Mən deyirəm burada yemək yeyəcəyik. Sən deyirsən hə. Yox, mən deyirəm yox. Mən kim getdi? Bu gələrdir. Not my problem. Çəngəl. Aşağı da baxarsan da inləyərsən ki, xarab olur. Yox, bu düzə bilmək olar. Heç bir şey eləmir. Saxlamır. Götürün. Hə. Başda.